Salam dəyərli izləyicilərim, kanalıma xoş gəlmisiniz. Bu gün sizlər üçün sadə ərzaqlarla bol vitaminli, süfrəyə qoyduğunuz an bitəcək, dadlı, ləzzətli salat hazırladım. Əvvəlcə kökü, çuğunduru, eləcə də almaları yaxşıca yuyuram. Daha sonra kökü rəndədən keçirirəm. Rəndədən keçirən zaman çalışın həmişə bir istiqamətdə keçirin ki, ərzaqlar uzun formada doğransın. Daha sonra çuğunduru da bu qayda ilə rəndədən keçirirəm. Və kökün üzərinə əlavə edirəm. Sonda almaları rəndədən keçirirəm. Almanın qabığı nazik olduğu üçün mən soymadım. Əgər qabığı qalın olarsa soya bilərsiniz. Daha sonra yarım dəstə cəfərini bıçaqla xırda-xırda doğrayıram. Bir diş sarımsağı da rəndədən keçirirəm. Daha sonra ərzaqların üzərinə zövqə görə duz, qara istiot, biraz nar, eləcə də zeytun yağı əlavə edirəm. Yarım ədəd limonun suyunu sıxdıqdan sonra ərzaqları yaxşıca qarışdırıram. Bütün ərzaqların dadı bir-birinə qarışsın deyə soyuducuda 1-2 saat gözlədirəm. Artıq mənim salatım hazırdır. İnanın xanımlar, süfrəyə qoyulduğu an bitəcək, çox ləzzətlidir. Hazırlayan hər kəsə nuş olsun. Sağ olun, görüşərik.